Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Metronun Elmlər Akademiyası stansiyası istiqamətində Ədərnə Gülhəz Aslanov ə marşrutu ilə hərəkət edən qatarın maşinistinə bir sərnişinin özünü pis hissetməsi barədə məlumat daxil olub. Bu barədə Əbaki Metropoliteni əndən bildirilib. Məlumata görə dərhal müvafiq tədbirlər görülüb, o cümlədən təcili tibbi yardım xidməti dəvət edilib, sərnişin stansiyada düşürülüb, ilkin yardım göstərilib. Tibbi yardım xidməti gələnə qədər sərnişin dünyasını dəyişib. Vəfat edən sərnişin Bakı Metropoliteninin tunel qurğuları xidmətinin əməkdaşı Kamil Zeynalov olub.